görmək istəyirsinizsə, videonu bəyənin. Və ən əsası kanala abunə olun. İzləyicilər, hər birimizin hər vaxtınız xeyir olsun. Dəyərli izləyicilərimiz, hər kəsi Cəlilabaddan salamlarımız var. Və buradan ilk öncə gözəl izləyicilərimiz, bir şey vurğulayım ki, bu tikilən ev Seyid Peyğəmbər evladları üçün tikilir. Gözəl izləyicilərimiz, Zəhrə balamız üçün və Fatima balamız üçün tikilir bu ev. Xahiş edirəm, gözəl Azərbaycanımın mərd insanlarından gücünüz çatıran qədər bax bu ailəyə kömək eləyin. Görün bu ailə hansı şəraitdə yaşayır. Allah xeyriyyətçi bacı və qardaşlarımızın canını sağ eləsin. Sizlərin sayəsində artıq 15-ci evimizə start verilibdir. Gözəl izləyicilərimiz, gələn boyda bütün işlərimiz hamısı öz qaydasında gedir. Yəni, heç bir narahatçılıq yoxdur. Bugünlərim, bax elə çəkilişimizdə efirdə canlandıracaq. Bugünlərim, evimizin sef qapısı da qoyulubdur. Atılıb yerinə, inşallah çəkilişimizdə görəsiniz. Burada da gördüyünüz kimi ustalarımız həm krişanı vurur, həm suvaq çəkilir, həm də evin tok sistemi çəkilir. Tok sistemində çox sağ olsun bizim dəyərli, gözəl qardaşımız Ceranboy rayonunun Tapqara Qoyunlu kəndindən Ruslan qardaşımız nə lazımdır hamısını göndəribdir. Ustamız hal-hazırda işığımızı çəkir. Allah kömək olsun elə ustamızın da, Ruslan qardaşımızın da. Gözəl izləyicilərimiz, Kazan şəhərində bizim gözəl qardaşımız, Ruslan qardaşımız orada gözəl bir zəfər bayramı keçiriləcəkdir. Mən buradan elə bütün Kazan şəhərində yaşayan azərbaycanlılarıma səslənirəm və o şəhərə yaxın olan gözəl azərbaycanlılarıma səslənirəm ki, yəni o zəfər bayramı yüksək bir səviyyədə olmalıdır. Çünki buradan Azərbaycandan, qazilərimizdən də gedən olacaqdır o zəfər bayramına. Mən xahiş edirəm hər kəsdən ki, Ruslan qardaşımızı orada meydanda tək qoymayaqın. İnşallah, gözləyirəm ki, gözəl izləyicilərimizdən Allahın köməyi ilə Kazan şəhərində o zəfər bayramında iştirak eləsinlər. Ustalarımızın da Allah əlinə qoluna qüvvət versin. Gördüyünüz kimi ustalarımız işləyirlər. Maqa qardaşımız da indi gəldi. Xoş gəldin, ay Maqa. Dəyərli izləyicilərimiz, bax bu günlərim gördüyünüz kimi Ceranboyda sef qapımız gəldi. Sef qapımız da ora. Çox sağ olsun bizim kanalımızın gözəl ağsaqqalı Polad əmimizin nəvələrinin adından, Ayşə balamızın və Olya balamızın adından bax o sef qapımız asılır yerinə. Allah Polad əmi nəvələrini saxlasın, Allah balalarını saxlasın, Allah sənin qazancına bərəkət versin. Allah xeyriyyəçi bacı və qardaşlarımızın canını sağ eləsin ki, yəni orada hal-hazırda işimiz gedir. İnşallah. Yaxın günlərdə izləyicilərimiz inşallah evimizin açılışında yəni bir 3 gün 4 gün qabaq çəkilişimizdə vurğulayacağıq. Kimin də ürəyi istəyər buyurub gəlib Qazi Hüseyin qardaşımızın evinin açılışında iştirak edir. Allah hər birinizdən razı olsun. Yəni Azərbaycanın mərd insanlarının sayəsində bax o işlər gedir. Orada da heç bir çətinliyimiz yoxdur. Nə lazımdır ustamıza? Bütün diləkləri var və bütün materialı var. Ustamız da ruh yüksəkliyi ilə işləyir. İnşallah bax bu günlərim sef qapımız gəldi. Quruldu yerinə. İnşallah o bir işlərimiz də gedəcək. Gördüyünüz kimi bax, ustamız gəlib, toplarımızı indi çəkirlər. Bax, elə burada bu anda Ceranboydan bir çəkilişimiz var, onu izləyək. Görürsünüz də, ustalarımız həmi krişanı vurur, həmi evin içində sıvaq gedir, həmi tokumuz çəkilir. Allah canların sağ eləsin. Təmannasız işləyən ustalardır hamısı da. Allah ruzu bərəkətləri mol eləsin və gözəl izləyicilərimiz. Yəni, burada 3 dənə başsız qadın yaşayır və 2 dənə körpə qız balalar var burada. Xahiş edirəm, yəni bu ailəyə, bu kənd cəmaatı
Gördüyünüz kimi gəlib belə yardım eləyir. Allah canlarını sağ eləsin. Həm də gözəl izləyicilərimiz. Yəni bu ailə o yerdən nəzirlə dolanırlar. Yəni kənd cəmaatı burada gətirib bunlara nəzir verirlər. Allah canlarını sağ eləsin. Mən hər kəsdən xahiş edirəm. Elə kimin nəziri varsa bax bu ailəyə göndərsin. Allah rızası üçün. Allah pul göndərən bacı və qardaşlarımızın canı sağ eləsin. Görürsüz də ustamız tokumuzu çəkir. Yəni toku gəlib bizim gözəl kanalımızda gözəl qardaşımız, İlqar qardaşımız çəkir. Yedir də ustalar deyir ki, biz buradayıq, oradan bura nə əziyyət verirsən. Çox sağ olsun. Allah canlarını sağ eləsin. İşiniz avan da olsun ay usta, yorulmayasınız. Allah köməyiniz olsun, Allah canınızı sağ eləsin. Gəlib burada təmənnasız işləyirsiniz. Sağ ol qadan alım, sağ ol. Qoluna qüvvət. Allah ömrünüzü uzun eləsin, canınızı da sağ eləsin. Çox sağ olun. Gözəl izləyicilərimiz, bax bu evin giriş qapısı 2.70-in 1 metrədir. Dünənlərin bir Lənkəranlı qardaşımız, şofir qardaşımız, zəng elədi ki, Xəqani qardaş, oranı ölçdür və ustayla danış, qiymətini mənə denən, nə eləyirsə onun pulun mən nəzir eləyəcəm o balalarımız üçün. Çox sağ olsun qardaşımız. Mən elə buradan üst tutub bütün Lənkəranlılara buradan səslənirəm ki, Seyid Peyğəmbər evlatlarına ev tikilir burada. Kimin gücü nəyə çatırırsa, nəzir olaraq bax bu balalara göndərə bilərlər. Bax gözəl izləyicilərimiz, görürsünüz də bax, iki dənə bu gül balalarımıza, Zəhra balamıza və Fatima balamıza tikilir bu ev. Nə tərsiniz? Lap yaxşıdır. Görürsünüz eviniz düzəlir. Allahın köməyi ilə. Sağ ol. Allah onların da arxasında dursun. Həmişə bizə kömək eləsin. Bizim başımıza yağış yağır. Allah bizə təzə ev tikir. Amin, amin, amin yarısın. Onlar bizim ev tikdikləri üçün sağ olsunlar. Bizim başımıza yağış yağır da. Da yağmayacaq qadın alın. Ağırlı bala. Cəddiniz o kömək eləyən əmlərə, daylara, bibilərə kömək olsun. İnşallah. Amin. Amin, amin, amin. Ağıllı bala. Allah saxlasın sizi. Ustalarımız görürsünüz nə qəşəng ev tikirlər sizə. Allah köməklər olsun. Allah İnşallah, inşallah. Görürsünüz, maqamınız da gəlib Ursiyyətdən ki, sizə ev tiksinlər. Allah canını sağ eləsin. Maqəminin də Allah canını sağ eləsin. Onun dostlarının da. Bütün azərbaycanlılarımızı Allah qorusun. Bax, bu günlərim bu sef qapı var, evin qapısı. Deyə buradan qapı qoyulur. Orada bir talış əminiz. Deyir ki, onu da mən alacağım. Alsın. Denən sağ ol əmi. Denən Allah səni rol arxasındasan. Həməşə qorusun. Şəfa versin. O bizə kömək eləyir. Hamı ona kömək eləsin. Amin. Amin. Allah köməyiniz olsun. Usta əmlərinizə demişsiniz mi? Sağ olun əmlər. Gəlib bax görürsünüz pulsuz işləyirlər. Eləmi? Dərslərinizi necə öyrənirsiniz? Sən həkim olasan. Sənlə müəllim. Mənə dəstək bilərsən mən yaxşı oxuyan birəm. Gözəl izləyicilərimiz, simentimiz az idi, indi də simentimiz gəldi, Allah ustalarımıza deyməsin, valla mən belə birlik, mən buranı bilirdim, bu Cəllabadın birliyinə mənim bələdçiliyim var idi, çünki Cəllabad rayonunun Adınalı kəndində biz şəhid ailəsi üçün ev deymişik. Yəni mən orada gördüm ki, Cəllabadlılar necə yardım elədilər. Allah canlarını sağ eləsin. Elə mən istəyərəm ki, bütün buradan Cəllabadlıların hamısına buradan səslənirəm ki, gözəl izləyicilərimiz, xahiş edirəm. Gücünüz çatan qədər, görürsünüz də bu evdə iki dənə az yaşlı
qız balamız var, Seyid Peyğəmbər evlatları var. Gözünü satan qədər kömək eləyin. İnşallah evimiz tikilsin, başa çatsın Allahın izniylə. Allah bax bu usta qardaşlarımın da canı sağ eləsin. Gəlib burada təmannasız, bax bu işığı çəkirlər. Allah köməyiniz olsun qardaşlarım. Sağ ol, Allah köməyiniz olsun. Bax bu günlərim usta, bu evimizin nə qədər ki tok aynı oyunu var. Bizim bir gözəl qardaşımız var Kazan şəhərində, xeyriyyəçi qardaşımız var, Ruslan qardaşımız. Biz nə qədər ev tikirik, 15-ci evdir. Nə qədər ki evlər tikirik, onun bax bütün işıq sistemini o qardaşımız göndərir. Amin. Sağ olun. Sağ ol. Öpürəm. Allah sizi var eləsin. Hər oğlun işi deyil də ev tikə, hər oğlun işi deyil ki işıq yandıra. Yəni sizin həqiqi böyük bir zəhmətiniz var. Evin işığını yandırırsınız. Allah canınızı sağ eləsin. Elə Ruslan qardaşımızdan bahəm. Sağ olun. Gözəl ağsaqqal. Allah sənin də canını sağ eləsin ki bax bu ağsaqqal vaxtında gəlib burada qolunu çirməyib təmənnasız kömək edirsən bu ailəyə. Allah canınızı sağ eləsin. Minnətdaram hər birinizə. Maşallah, ustalarımız o qədərdir ki, bilmirəm haranı çəkəm, kimi çəkəm. Allah canları sağ eləsin. Ustamız buradan buranı evin qarşısı ilə bərabər gətirəcək vərir. Bura belə bir ki, çardağı olacaqdır. Sağ olsunlar, bax, gəlib bu işi də təmənnasız görürlər. Siz de hoş gelmişsiniz. Çok sağ olun. Allah canınızı sağ eylesin. Amin inşallah. Çok sağ olun. Çok sağ olun. Allah xeyir eləsin. Salamat olsunlar. Allah sizin köməyiniz olsun. Mənim de köməyiniz olsun. Atası rəhmət olsun. Sağ ol. Çok sağ ol. Borcumuzdur kardeşler. Borcumuzdur. Dünya malı dünyada kalır. Heç kim var dövlətini özüyle aparmış ki. Bu dünyada insanlık kalır kardeşler. İnsanlık kalır. Burada en azından iki tane körpə balamız var. Çok sağ olsunlar. Çok sağ olsunlar. Ben de bu bütün bu Petrovka cemaatine öz minnettarlığımı bildirirəm. Bütün Cəllabatlılara öz minnettarlığımı bildirirəm. Allah Azerbaycan xalqımızı korusun. Xalqımızın birliği sayesindedir bu işler. Heç bir ölkədə belə bir şey yoxdur ki, gedib şəhidinə, qazisinə, kasıbına bax belə ev tikələr, belə şərait yaradılar. Amma bizim Azərbaycanımızda var bu. Allah Azərbaycan xalqını qorusun. Qürbətdə yaşayan bütün Azərbaycanlılarımız Allah qorusun. Bu evdə yaşayır, görürsünüz də. Bu evdə 3 dənə başsız qadın, 2 dənə körpə bala yaşayır, gözəl insanlar. Seyyid Peyğəmbər evlatları. Görün, bax bu balalar görün, harada oturub dərslərini öyrənirlər. Allah canlarını sağ eləsin. Bəs yazılar da var rus dilində. Elə mi? Hə. Geçin, Allah canlarını sağ eləsin. Zəhra balamız, Fatima balamız. Görürsünüz də, gözəl izləyicilərimiz. Harada oturub dərslərin öyrənirlər. Allah canlarını sağ eləsin. Bizim gözəl vətənpərvər, xeyriyyətçi qardaşlarımızın, analarımızın, bacılarımızın sayəsində bacı, şükürlər olsun Allaha. Evimiz tikilir. İnşallah bu yaxın günlərdə çox sağ olun. Başlarından töksün. Qəribləri qəribimizə bağışlasın. Dar yerdə olanları əbəlsən öz özəlliyinə xilas eləsin. Amin. Qazandıqların özlərinə qismət olsun. Hər kimə doktora qismət olmasın. Amin. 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 Amin inşallah. Amin inşallah. Allah nədir, qərb olu yed olanları qərb imamimizə bağışlasın. Sağ olun. Allah onların canına can sağlıq etsin. Allah onların nə xəstələri varsa, həkimə doktora nədir, qismət eləməsin onların Amin. Amin. El yolunda, ondan sonra imam yolunda qismət eləsin. Cəhdib onların sayaq olsun onlara. Sağ olun, sağ olun, bazı, çox sağ olun. Uzunların çörəkləri versin Allah. Amin, amin inşallah, amin inşallah. Amin inşallah. Elə mi sən lan? Abi ölçü yağışdan sonra. Vay Allah. Ev uçsa olsa yedirik, görürsünüz. Hə gözəl izləyicilərimiz. Ömrü yox idi. Xahiş edirəm.
Mən Azərbaycanımın mərd insanlarına buradan üstüf deyirəm, xahiş edirəm ki, kömək eləyin. Yəni, həqiqətən bu evdə yaşamaq təhlükəlidir, valla. Bu evdə yaşamaq təhlükəlidir, xahiş edirəm. Kimin gücü nəyə çatırırsa, bax bu balalarımız üçün kömək eləyin. İnşallah bu evi dişək başa çatdıraq, bu ailəni yığaq o evə. Xahiş edirəm, gözəl Azərbaycanımız, mərd igid oğlanlarına buradan üstüf deyirəm. Seyid Peyğəmbər evlatları, hamımızın balamız var. Bax, bu balalar burada təhlükə altında yaşayır. Dəyərli izləyicilərimiz, görürsünüz də. Evimizin biri, otağın biri, tamamilə suvanıb. Yəni, bu durban buradan çıxacaqdır, qaz turpasıdır. Buradan bu çıxacaqdır. Evin biri tamamilə yeşunlaşıb, ustamız dar deyir növbəti otağımıza. Dəyərli izləyicilərimiz, bax bu seyf qapını danışdıq. Yəni xətir hörmətə sağ olsun 400 manat idi, dedi 350 manata düzəldib gətirib qoyacaq yerinə. Bunu da Lənkəranlı İlqar qardaşımız dedi, o evə o qapını alırsınız, qapılı zadlı deyir özüm də 1000 manat Azərbaycan pulu ilə 1000 manat inşallah pul göndərəcəkdi. Allah canını sağ eləsin, Allah cibinə bərəkət versin. Gözəl izləyicilərimiz, işlərimiz bax belə gözəl gedir hər iki evdə. Allah xalqımı var eləsin, fəxr eləyirəm, valla. Sizi kimi gözəl insanların sayəsində gedir bu işlər. Allah bax bu gözəl ustamızın da canını sağ eləsin. Həmi çardağımızı qurur qardaşımız. Allah sənin canını sağ eləsin qardaş. Allah ömrün uzun eləsin. Çox sağ olun, var olun. Allah sizin canını dəyilsin. Sağ ol, sağ ol. Siz də sağ olun ki, gəlib bax bu işləri təmənnasız görürsünüz. Allah canınızı sağ eləsin. Minnətdarım. Allah sənin də canını sağ eləsin. Xeyriyyətçi qardaşımız. Halal xoşlar olsun, nə əziyyətimiz var. Halal halal xoşlar olsun. Sağ ol, çox sağ ol. Lənkəranlı İlqar qardaşımız da, qardaş. Həmin seyf qapını götürdü. Dedi, xaracı 1000 manat pul göndərəcəm, özüm nə lazımdır elə. Allah köməyə olsun. Çox sağ olsun. Mənlər rəhmət eləsin. Min az yiyin. Qurba əlinə də çoxlu çoxlu buradan salamlarımı deyirəm. Allah onlardan da razı olsun. Çox sağ ol, çox sağ ol. Allah sənin də canını sağ olsun. Peyğəmbərlər özləri bunları hamıya kömək olsun, biz də onun içində. Amin, amin. Sən də bizim kanalımızda neçə illərdir, nə qədər ki evlər deymişik, orada sənin həməşə adın çəkilib, həməşə ora yardım eləmsən. Allah qazancına bərəkət versin. Canın sağ olsun, ömrün uzun olsun. Allah ruzu bərəkətini bol eləsin. Elə həməşə, bax belə ehtiyacı olan insanlara yardım elə. Allah sənin simanda nə qədər ki gözəl, ürəkli qardaşlarımız var. Onların Allah hamısının canını sağ eləsin. Bax onlar da belə xeyriyyətçilik eləsinlər. Xeyriyyətçilik eləyib, yardım eləmək hər oğlun işidir. Nər oğlun işidir. Halal xoşlar olsun. Sağ ol, çox sağ ol. Dəyicilərimiz, bax bu ailə plasmas qabları yığırlar, kardonu yığırlar. Bax gördüyünüz bu peşdə yeməklərini hazırlayırlar. Yəni, bunlara ona görə də bu şəraiti gözəl qardaşlarımızın, analarımızın, bacılarımızın sayəsində kömək eləyirlər. İnşallah, bax bu ev bərpa olunacaq. Allahın köməkliyi ilə. Allah kömək eləyən bütün azərbaycanlılarımı qorusun. Bax bu ailə gördüyünüz bu kümədə qalır. Evin görürsünüz də üstü başı hamısı tökülübdür. Bax bu ailə burada qalır. Burada evin qarşısıdır. Bax belə çardaq kimi çayacaq qabağa evin üstü ilə bərabər. Bax bura belə düzələcək inşallah. Darvazanı da rəhləyəcək, olacaq su per. Allahın izni ilə. Evimizin bütün qapılarıdır, pəncərələrdir. Evin üstünün şiferidir, təmannasız verilir. Allah canlarını sağ eləsin. Görürsünüz də maşallah olsun. Əsr ruh yüksəkliyi mən buna deyirəm, bax.
bütün Petrovka'da ne kadar iş bacaranlar var, hamısı burada abi. Allah canlarını sağ eləsin, güzel kardeşlerimiz yarıf. Çömeliler temennasız. Her birine minnettarım. Ve her bir kestten xayiş edirəm. Bütün güzel Azerbaycanımın şürürəkli oğullarına buradan səslənirəm. Seyyid Peygamberler ailəsinə tikilən evə kimin gücü nəyə satılır köməklik eləsin. Çəkilişimizi yekunlaşdırıram. İnşallah ürək açan çəkilişlərimiz olacaqdır. İzləmədə qalın. Ekrana yaxın oturun, ay Cəlləbadlılar. Cəlləbadda ev tikilir.